Sevdi pamuğu. Bugün bunlar işte. Yaxşı babla yarır. Kifalı çıxır. Kim istəyir, kifalı biraz gözləmək lazımdır. Azı babla atan kimi vurur. Allah vəkən versin. Yaxşı oldu. Salam öyküm. Qrafımızı özü etibar Zeynalı. Aleyküm salam. Seyirli Pavadoq. Göstərir otuzumuza baxsınlar bir dənə. Yadigar qalsın. Ay maşallah. Çökü belə dənəzi maşallah. Allah bərəkət versin. Dalı yaz, dalı. Sağ ol. Mən acaq bu yeni azı tutmuşam. Özüm tutmuram. Neçə gündür çox tuturam. Afara bilmirəm. Həm də bu yenə az lazımdır. Bunu bir nəfərə verəcəm. Dünənkiləri 2 nəfərə vermişəm. Sırağı günkiləri 3 nəfərə. Qəşən kifalım da var. Oğlam da. Allah bərəkət versin. Bu da bugünkü balıqlar. Allah bərəkət versin. Çıxalla qobla. Şehirli pavada. Ehtimaldir deyə doldurub çəkmişmiş. Bu çox tutur. Mənə bu bəsli. Yoxsa artıq yük daşıya bilmirəm. Çöktün dənizliyə. Onda da şəhərdə pavadoqdur. Mən şəxsən özümü yığdırım. Allah bərəkət versin. Sağ olun. www